Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda yenidən xoş gördük. Deməli, 2009-2023-cü illər arasında Dövlət İmtahan Mərkəzinin keçirdiyi sınaq və qəbulların izahlarına baxırıq. 2015-ci ildə keçirilən bütün sınaqların izahlarına baxdıq. Düzdür, burada sınaq imtahanı nömrə 1 yazır, amma PDF-də sıralama tərsinə idi. Yəni 4-3-2-1 şəklində idi. 4-3-2-ni 1-i işlə 4-3-2-ni işlədik. Və bu sınaq imtahanı nömrə 1 bugün işləyəcəyimiz sınaqdır. Deməli, 2015-ci ildə keçirilən sınaqdır və birinci qruplar üçün keçirilmiş sınaqdır. Odur ki, başlayaq fizikanın birinci sualıyla. Burada deyir ki, sərtliyi məlum olan yaylı rəqqasın rəqs tezliyini hansı cihaz vasitəsilə müəyyən etmək olar? Riyazi rəqqasın, daha doğrusu yaylı rəqqasın rəqs tezliyini nü bərabərdir 1 bölünsün 2pi kök altında k bölünsün m düsturu ilə müəyyən edirlər. Burada bizə deyir ki, sərtliyi məlum olan. İndi sərtlik məlumdursa, yəni buradakı K məlumdursa, buradakı tezliyi müəyyən etmək üçün M-i bilməliyik. Yəni kütləni bilməliyik. Kütləni bilmək üçün də bizə tərazi lazımdır. B variantı olmalıdır sualın cavabı. Təzyiqin səthə perpendikulyar təsir edən qüvvədən asılılıq qrafiki verilmişdir, deyir. Səthin sahəsini hesablayın. Təzyiq bilirik ki, qüvvənin sahəyə nisbətinə bərabərdir. Yəni P bərabərdir F bölünsün S-dir. Biz buradan S-i, yəni sahəni hesablasaq, S bərabərdir F bölünsün P yaza bilərik. Burada qüvvənin qiymətinin 20, qüvvəyə uyğun təzyiqin qiymətinin 100 olduğunu görürəm. Onu da yazıram, 20 bölünsün 100, o da bərabərdir 0 tam onda 2 olar. Yəni A variantıdır sualın cavabı. 28-də fiziki kəmiyyətlərdən hansının vahidi BS-də əsas aiddir? Deməli, burada baxaq görək. Molyar kütlə deyir. Molyar kütlənin vahidi kilogram bölünsün moldur. Bu molyar kütlənin vahidi əsas vahid deyil. Enerjinin vahidi joule-dur. Joule əsas vahid deyil. Təzyiqin vahidi paskaldır. Paskalda newton bölünsün metr kvadratına bərabərdir. Yəni təzyiqin vahidi də əsas vahid deyil. Çəkinin vahidi. Çəkinin vahidi newtondur. Newtonun da əsas vahidlərlə ifadəsi var. Newton da əsas vahid deyil. Amma dövrətmə periodu vahidi saniyədir. Saniyə əsas vahiddir. Yəni zamanın vahididir, əsas vahiddir və sualın cavabı E variantı olur. 29-da fotoeffekt zamanı metalın üzərinə düşən verilmiş tezlikli işığın intensivliyi azalarsa hansı ifadə doğrudur deyir. İndi baxırıq burada işığın tezliyini sabit verilmiş tezlikli demək tezliyin sabit qalması deməkdir. Birinciyə baxıram. Vahid zamanda metaldan çıxan fotoelektronların sayı azalar. Burada deyirdi ki, işığın intensivliyi azalarsa, işığın intensivliyinin azalması nə deməkdir? Yəni bura düşən metalın üzərinə düşən fotonların sayının azalması deməkdir. Metalın üzərinə əgər 2 dənə foton düşərsə, buradan 2 dənə elektronu sökər. Əgər 3 dənə foton düşərsə, 3 dənə elektronu sökər. Və deyir ki, işığın intensivliyi azalarsa. Yəni düşünün ki, 3 dənə foton düşürdü bunun üzərinə, 3 dənə elektron qoparırdı. İndi intensivlik azaldı. Yəni 2 dənə foton düşür. 2 dənə foton düşərsə o zaman 2 dənə elektronu qoparar. Yəni işığın intensivliyi azalarsa elektronların sayı da azalar. Birinci variantımız doğrudur. Sonra doyma cərəyanın şiddəti azalar deyir. Bəli, doyma cərəyanın şiddəti fotoelektronların sayı ilə mütənasibdir. Yəni I doyma bərabərdir NY bölünsün T yazırıq. Burada görürük ki, fotoelektronların sayının azaldığını dedik burada. Əgər bu N, yəni say azalırsa, o zaman doyma cərəyan şiddəti də azalmalıdır. Yəni ikinci variantımız da doğrudur. Metaldan çıxan fotoelektronların maksimal sürəti azalar deyir. Maksimal sürətin azalması demək kinetik enerjinin azalması deməkdir. Kinetik enerjinin azalması da işığın tezliyindən asılıdır. Və burada verilmiş tezlikli deyirsə, yəni tezliyi sabit götürürsə, o zaman maksimal sürət dəyişməz olmalıdır. 1 və 2 D variantıdır sualımızın cavabı. 30-da P bölünsün 4 pi r kvadrat ifadəsi ilə hansı fiziki kəmiyyət təyin olunur? P-nin yerinə yazıram i vurulsun s. Aşağıda da yazıram 4 pi r kvadratı. Burada s-in yerinə, yəni sahənin yerinə 4 pi r kvadratı yazsam, aşağıda da zaten 4 pi r kvadratı var. 4 pi r kvadratı. Buradakı pi r kvadratı ilə buradakı pi r kvadratı gələndən sonra geriyə bir dənə i qalır. İ burada şüalanma selinin sıxlığıdır və B variantı olmalıdır sualın cavabı. Şüşə hava sərhədi üçün işığın tam daxili qayıtmasının limit bucağı 41 dərəcədir. Düşmə bucağının hansı qiymətində tam daxili qayıtma baş verər?
Bu məsələni variantlara baxıb da görmək olar. Yəni 41 dərəcədir. Burada görürsən ki, variantların hamısı, bu da 41-dən kiçikdir, bu da kiçikdir, bu da kiçikdir, bu da kiçikdir. 41-dən böyük olan bir dənə budur. Belə də tapmaq olar. Lakin biz əsas odur ki, fizikasını bilək ki, nəyə görə belədir. Deməli, iki dənə mühit olsa, bu mühitlərdən birinin sındırma əmsalı digərindən böyükdür, aydın məsələdir. Yəni, bu birinci bu mühitə biz N1 deyək, bu mühitə də deyək N2. İndi, bura desək ki, əgər birinci mühitin sındırma əmsalı desək ki, 2-dən böyükdür, bilirik ki, sındırma əmsalı böyük olan yerdə perpendikulərə şua yaxın olur. Nə demək istəyirəm? Baxın, burada bir perpendikulər olsa, buradan biz şuanı göndərsək, birinci mühitin sındırma əmsalı, yəni buradakı mühitin sındırma əmsalı ikinci mühitdən böyük olduğu üçün burada perpendikulərə daha yaxın olmalıdır. Yəni zəif olan mühitə keçəndə perpendikulərdən uzaqlaşır. Bu şəkildə bir yol izləyir. Tutalım ki, burada deyir ki, limit bucağı 41 dərəcədir. Məsələn, buradakı bucaq olsun 38 dərəcə. 38 dərəcə bucaq altında düşəndə görürük ki, digər mühitə keçir. Digər mühitə keçir. İndi məsələn başqa bir bucaq altında göndərək. Biraz daha böyük bir bucaq altında göndərsək, məsələn, buradan göndərəndə bucağın daha böyük bir qiymətə malik olduğunu görürük. Buradakı bucağın məsələn 40 dərəcə olduğunu desəm. 40 dərəcə olanda yenə də işıq şüası digər mühitə keçir. Lakin buradakı xəttə biraz daha yaxınlaşır. İndi yenə biraz bucağı böyütsək, yəni 41 dərəcə altında göndərsək burada, bucaq biraz da böyüdü, buradakı bucaq 41 dərəcə oldu. Artıq 41 dərəcə burada limit bucağıdır. Yəni nə deməkdir? 41 dərəcə olanda burada iki mühiti ayıran sərhəd boyunca gedir. Bax, bu şəkildə. Yəni 41-dən azca böyük olsa, bu şua artıq tam daxilə qayıdacaqdır. Yəni məsələn 42 dərəcə olarsa, bu şua bu sərhədlə deyil və ya o birisi mühitə keçmir, qayıdır bizim şuanı göndərdiyimiz mühitə. Yəni artıq sınmır, o birisi mühitə keçmir, tam daxilə qayıdır. Buna görə də deyir ki, tam daxili qayıtmanın limit bucağı, yəni ən kiçik bucaq. Ən kiçik bucaq 41 dərəcə olmalıdır ki, bu tam daxilə qayıtsın deyərik. Yəni 41 dərəcədən kiçik qiymətlərdə digər mühitə keçir, 41-dən böyük olan qiymətlərdə isə tam daxilə qayıdır deyə bilərik. Deməli, davam edirik 32-ci sualla. İnduktivliyi 2 Henry olan sarğac elektrik hərəkət qüvvəsi 38 volt olan cərəyan mənbəyinə qoşulmuşdur. Dövrəni qapayan anda cərəyan şiddəti 4 amper bölü saniyə sürətlə artırsa, ümumi elektrik hərəkət qüvvəsini hesablayın. Deməli, burada deyir ki, dövrəni qapayan anda cərəyan şiddəti artarsa deyir. Yəni, delta I bölü delta T-nin müsbət olduğunu demək istəyir. Artmaq demək, dəyişmənin müsbət olması deməkdir. Yəni, delta I bölünsün delta T müsbətdir və bunun qiymətinin 4 amper bölü saniyə olduğunu verir. İndi, induksiya elektrik hərəkət qüvvəsi epsilon bərabərdir mənfi delta I bölü delta T şəklində müəyyən olunur. Bərabərdir. Buradakı mənfini yazıram. Buranın da müsbət olduğunu deyirəm. Yəni, mənfi ilə müsbət mənfi olur da. Onu da burada mənfi 4 zaman nə qədər 4 amper bölünsün saniyə verib zaten 4. Burada L-i yazmadıq, induktivliyi yazmadıq. Mənfi L delta I bölü delta T. İnduktivliyin qiyməti 2-dir. Buradakı 2-ni yazıram. Delta I bölünsün delta T-nin yerinə də 4 yazıram. Yəni, bu delta I bölü delta T-nin müsbət olduğunu demişdik. Burada müsbət, burada düsturun özündə isə mənfi var. Burada mənfi ilə müsbət mənfi eləyir. Yəni, mənfi 8 volta bərabər olur. İndi bizə deyir ki, ümumi elektrik hərəkət qüvvəsini hesablayın. Ümumi elektrik hərəkət qüvvəsi bərabərdir. Buradakı sarğacın elektrik hərəkət qüvvəsi, daha doğrusu cərəyan mənbəyinin elektrik hərəkət qüvvəsi 38 voltdur. Burada isə mənfi 8 volt induksiya elektrik hərəkət qüvvəsi yarandı. Yəni, ümumi dediyi üçün bunları topluyoruq. Buradakı mənfi ilə buradakı müsbət mənfi olur. 38-dən 8 çıxarıq, nəticədə 30 volt olar. Və 32-ci sualımızın cavabı beləliklə B variantı olmuş oldu. Azalarsa desəydi, buranı mənfi qəbul edərdik. Mənfi ilə mənfi müsbət olardı. Müsbət olduğu üçün burada toplayardıq, yəni 46 volta bərabər olardı. Amma burada artır dediyi üçün müsbət qəbul etdik. Buradakı müsbətlə buradakı mənfi bir-birini mənfi elədi. Zaten Lenz qaydasına görə bilirik ki, dövrədə bir əks təsir göstərir. Yəni, əgər maqnit sahəsi artırsa, onu azaltmağa çalışır. Azalırsa artırmağa çalışır. Burada da cərəyan şiddəti artdığı üçün onu azaltmağa çalışmalıdır. Yəni, burada əks təsir göstərməlidir. Ona görə də biz çıxılsın yazmalıyıq bura.
Və beləliklə davam edək 33-cü sualla. Sabit tezlikli dəyişən cərəyan dövrəsinə qoşulmuş kondensatorun elektrik tutumu 3 dəfə artdıqda cərəyan şiddətinin amplitud qiymətinin necə dəyişəcəyini soruşur. Cərəyan şiddəti üçün yazıram IM bərabərdir UM bölünsün XC. Bərabərdir UM bölünsün XC-nin yerinə yazıram 1 bölünsün omega C. Bu omega C kəsrin sürətinə çıxır. Onda olur UM vurulsun omega C. İndi burada deyir ki, tutumunu 3 dəfə artırdıqda. Əgər tutum 3 dəfə artarsa, o zaman buradakı cərəyan şiddətinin amplitud qiyməti də 3 dəfə artmalıdır. Çünki düz mütənasib asılıdır. Beləliklə, 3 dəfə artar olar, sualımızın cavabı A variantı. 34-də deyir ki, sabit kütləli ideal qaz üzərində qapalı proses aparılmışdır. Diaqramın hansı hissəsində qaz iş görmür? Qazın iş görməməsi nə deməkdir? Tutalım ki, bir qapalı qabın içərisində porşenlə sanki bu qab bağlanıb və qabın içərisində qaz var. İndi porşen yuxarı aşağı doğru hərəkət edə bilir. Bu porşen yuxarı aşağı doğru hərəkət edəndə, yəni qazın dediyi şey olması üçün, yəni qazın müsbət iş görməsi üçün bu porşen yuxarı qalxmalıdır. Yəni qaz genişlənməlidir, qaz bu porşeni yuxarı qaldırmalıdır. Qazın həcmi artmalıdır. Yəni delta V böyük sıfır olmalıdır ki, qaz müsbət iş görsün. Lakin qazı əgər xaricdən basan qüvvələr qaza qalib gəlirlərsə, yəni qazın həcmini kiçildirlərsə, qazın həcmi azalırsa, yəni delta V kiçik sıfırdırsa, o zaman qaz mənfi iş görər. Yəni qazın dediyi olmaz, xarici qüvvələr buna qalib gələr deyə bilərik. İndi həcmi artarsa müsbət iş görər, azalarsa mənfi iş görər. Bəs nə zaman iş görməz? Bunu düşünmək lazımdır. Təbii ki, delta V sıfıra bərabər olanda. Yəni həcmi artmasa və ya azalmasa bunun gördüyü iş sıfıra bərabər olar. Yəni qazın dediyi olmur da həcmi genişlənmir. Məsələn tutalım ki, burada 3 kub metrdir. Həcmi artmır. Yəni 5 kub metr olmur. Ona görə də təbii ki, bu 3 kub metri biraz böyük qiymət götürdük, amma eybi yoxdur yəni. 3 kub metr əgər artıb 5 kub metr olmursa, yəni qazın dediyi şey olmur. Ona görə də qaz müsbət iş görmür. Ümumiyyətlə, heç iş görmür və görülən iş sıfıra bərabər olur. Zaten qazın gördüyü iş üçün A bərabərdir P delta V yazırıq. Əgər burada delta V sıfıra bərabər olarsa, o zaman qazın gördüyü işində sıfıra bərabər olduğunu deyə bilərik. Bəs biz bu qrafikdən delta V-nin sıfıra bərabər olduğunu, yəni V-nin sabit olduğunu, V-nin həcmin sabit olduğunu axtarmalıyıq. Nə deməkdir? Tutalım ki, həcm başlanğıcda da 5-dir, sonda da 5-dir. Mən desəm ki, burdan delta V-ni tap, deyərsən ki, 5 çıxılsın 5, o da bərabərdir 0-a. Yəni, həcm sabit olmalıdır, həcmin sabit olduğu prosesdə izoxor prosesdir. İzoxor prosesdə burada A-dan B-yə keçəndə, bilirik ki, izoxor prosesdə təzyiq də artır, temperatur da artır. A-dan B-yə keçəndə hər ikisi artdığı üçün bu proses izoxor proses qəbul olunur. Yəni, Y variantı olmalıdır, A-B aralığı izoxor prosesdir. Bəzən şagirdlər soruşurlar ki, burada CD hissəsi niyə izoxor proses götürülmür? CD hissəsi nə zaman izoxor proses götürülərdi? Bunu düşünək. P-nin T-dən asıllıq qrafikinə görə, baxın, qrafik bu şəkildədirsə, yəni burada uzantıları kəsişdirəndə əgər sıfırdan keçirsə, bu prosesi izoxor proses olaraq qəbul etmək olar. Yəni A-dan B-yə keçən prosesi izoxor olaraq qəbul etmək olar. Lakin C-dən D-yə gələn prosesi izoxor olaraq qəbul edə bilmirik. Niyə? Çünki uzantılar sıfırdan keçmir. Sadəcə səbəbi budur. Baxın, uzatdıq, gördük ki, başqa yerdən keçdi. Yəni burada T oxunun üzərinə gəldi uzantılar. Bu proses deməli izoxor proses deyil. İzoxor proses burada AB aralığıdır. CD nə zaman izoxor proses olardı? Baxın, əgər CD-nin də uzantıları, yəni bu şəkildə olsaydı, CD-nin tutalım ki, C buradadır, D buradadır. Uzantıları tutalım ki, belə sıfırdan keçirdi. O zaman deyərdik ki, CD-də izoxor prosesdir. Lakin burada qrafiki oxu uzadırsınız və görürsünüz ki, sıfırın üzərindən keçmir. Deməli deyirsiniz ki, CD izoxor proses deyil. Onda bizə yalnız AB qalır izoxor proses və izoxor prosesdə iş görülmür deyərik. 35-də K açarını qapadıqda sarğacdan keçən maqnit selinin necə dəyişəcəyini soruşur. K açarını qapadıqda. Birinci növbədə K açarı açıq olarsa, yəni yuxarı hissə əgər açıqdırsa, açığı başqa dillə qopmuş kimi də yadınızda saxlaya bilərsiniz. Açıqdır, naqil açıqdır, naqil qopmuşdur. Yəni, bu o demək deyil ki, açıqdır da bu buradan cərəyan keçə biləcək. Yox, belə yadınızda saxlamayın. Açıq olan isə qopmuş olan isədir. Yəni, naqil açıqdırsa, naqil qopubsa, oradan cərəyan keçməyəcək. İndi K açarının qapadığı da deyir. Deməli, birinci növbədə K açarı açıqdır ki, bunu qapayıb. Deməli, birinci növbədə K açarı açıqdır. Əgər açıqdırsa, yəni qopmuşdursa, onda bu hissədən cərəyan keçməz deyirik.
Hansı hissədən cərəyan keçər? Aşağı hissədən cərəyan keçər. Bir dənə R müqaviməti var burada, bir dənə də aşağıda sarıqac var. Düzdürmü? İndi məsələnin şərtində deyir ki, A və B nöqtələri arasındakı gərginlik sabitdir. Bura yazıram A nöqtəsi, bura da yazıram B nöqtəsi. İndi burada da bir dənə R müqaviməti var. Cərəyan şiddətini hesablasaq bu gün, cərəyan şiddətini hesablasaq buradan, I bərabərdir, U bölünsün, R yaza bilərik. Daha sonra isə K açarını qapayır. K açarını qapayanda isə yuxarı hissədən də cərəyan keçir. Yəni, artıq 2 dənə müqavimətin olduğunu görürük. Müqavimətlərdən biri yuxarıda R müqaviməti, digəri də aşağıda R müqaviməti deyə bilərik. İndi bəs bu hissədə, aşağı hissədə sarğac var. Sarğac var. Bu hissədəki cərəyan şiddətini hesabla desəm, buradakı gərginlik yenə U qədərdir, çünki gərginliyin dəyişmədiyini deyir. Cərəyan şiddətini hesablasaq aşağı hissədə yenə U bölünsün R-dir. Aşağı hissədən keçən cərəyan yenə I bərabərdir U bölünsün R qədərdir. Bayaq da I bərabərdir U bölünsün R qədər idi, indi də o qədərdir. Yəni cərəyan şiddəti dəyişmədi. Cərəyan şiddəti əgər dəyişmədisə, bu zaman burdan keçən maqnit selə də dəyişməz. Çünki Fi bərabərdir L vurulsun I şəklində müəyyən olunur. Cərəyan şiddəti dəyişmədiyi üçün maqnit selə də dəyişməz. Sualımızın cavabı C variantı olmuş olar. 36-da cərəyanlı naqilin kəsiyi göstərilmişdir. A nöqtəsində maqnit sahəsinin induksiya vektoru hansı istiqamətdə yönələr deyir. Deməli, cərəyanlı naqilin kəsiyi göstərilmişdir. Bilirik ki, maqnit sahəsinin induksiyası sağ əl qaydası ilə müəyyən olunur. Sağ əl qaydasına görə baş barmaq cərəyanın istiqamətini göstərməlidir. Yəni, burada X göstərib. Bu o deməkdir ki, baş barmağımız bizdən getməlidir. Baxın, sağ əlimizin baş barmağını elə tuturuq ki, bizdən getsin. Yəni, bizdən bu videonu izlədiyimiz telefona doğru və ya kompüterə doğru nə ilə izləyiriksə artıq, həmən telefona doğru sağ əlimizin baş barmağını yönəldirik. Baş barmağımızı düz telefona tərəf tuturuq. Telefona tərəf tutanda 4 barmağınızı bax bu şəkildə olduğunu görəcəksiniz. Yəni 4 barmağınız saat əqrəbi istiqamətində fırlanacaqdır. Onda burada A nöqtəsində induksiya vektorunun istiqaməti baxın bu tərəf olmalıdır. Çünki saat əqrəbi istiqamətində fırlanır, yəni aşağı doğru olmalıdır. Nəticədə Y variantı olmalıdır sualımızın cavabı. 37-də müxtəlif mayıl müstəvi üzrə sürüşən eyni kütləli cisimlərə təsir edən sürüşmə sürtünmə qüvvəsi hansı halda ən böyükdür? Sürüşmə sürtünmə qüvvəsi F sürtünmə bərabərdir mü vurulsun N və ya mü vurulsun MJ kosinus alfa şəklində müəyyən olunur. İndi sürüşmə sürtünmənin böyük olması üçün buradakı kosinus alfa böyük olmalıdır. Bəs kosinus alfa nə zaman böyük olar bunu düşünək. Kosinus alfanın böyük olması üçün alfa bucağı kiçik olmalıdır. Niyə? Çünki kosinus bilirsiniz ki, məsələn mən deyim ki, kosinus 0-dan neçə alır? Deyərsiniz ki, 1 alır. Bəs kosinus 90-dan neçə alır desəm, deyərsiniz ki, 0 alır. Yəni, kosinus üçün birinci rübdə bucaq nə qədər kiçikdirsə, kosinusun qiyməti bir o qədər böyükdür. Baxın, bucaq böyükdür, 90 dərəcədir, amma qiyməti kiçikdir. Yəni, bucaq kiçik olmalıdır ki, kosinusun qiyməti böyük olsun. Burada harda bucaq kiçikdir? Bax, burada bucaq kiçikdir. Onda burada kosinusun qiyməti böyükdür. Əgər kosinusun qiyməti böyükdürsə, nəticədə sürtünmə qüvvəsinin də qiyməti, sürüşmə sürtünmə qüvvəsinin qiyməti böyükdür deyə bilərik. Nəticədə burada cavabımız 1 olmalıdır. 38-də cisim 5 metr hündürlükdən sərbəst düşür, düşmə müddətini hesablayın. Bu sual olduqca çətin sualdır, ona görə biz bu sualı həll edə bilməyəcəyik. Davam edirik 39-cu sualla. Deməli, T bərabərdir kök altında 2 H bölünsün J, o da bərabərdir kök altında 2 vuru 5 bölü 10. 2 5-in 10, onu 10-a bölərik 1 olar, kökdən 1-də 1 çıxar. Yəni, düşmə müddəti 1 saniyəyə bərabərmiş, Y variantıymış. 39-da sabit temperaturda verilmiş kütləli ideal qazın sıxlığını 1-10-da 3 dəfə artırdıqda onun təzyiqi necə dəyişər? Deməli, təzyiqi P bərabərdir, yazıram, Rho RT bölünsün M. İndi, burada verilmiş kütləli deyir, ideal qazın sıxlığını 1,3 dəfə artırdıqda. Sıxlığı 1,3 dəfə artırdığımız üçün və düz mütənasib olduğundan dolayı burada təzyiqdə 1,3 dəfə artmalıdır. A variantı olmalıdır, sualın cavabı. 40-da, hansı qrafik radioaktiv maddədə parçalanan nüvələrin sayının zamandan asıllığını ifadə edir? Burada Y variantında olmalıdır. Parçalanan nüvələrin sayı get-gedə artır. Artdığı üçün qrafik üzü yuxarı bu şəkildə olmalıdır. 41-də
Alüminium, mis və qurğuşun maddələrini 1000 dərəcə Selsiyədən 2000 dərəcə Selsiyəyə qədər qızdırsaq, hansı maddə maye halından qaz halına keçər? İndi 1000 dərəcə və 2000 dərəcəni baxaq ki, hara yazmaq lazımdır. Bu qrafikdə götürüb düzgün yerlərə yazsaq cavabı tapa biləcəyik. 1660-dan böyükdür, düzdürmü? 1000 yazıram burada. Bəs 2000 dərəcə hardadır? 2000 dərəcədə bu 2330-dan kiçikdir. Ona görə 2000-i yazdım burada. Sonra yenə 1000 dərəcə. Bu 1083-dən kiçikdir. Ona görə 1000-i yazdım burada. Sonra burada 1083 var. 2000-i harda yazaq? 1083-dən 2582-nin arasında 2000-i yazdım burada. Sonra 1000 dərəcə 360-dan təbii ki böyükdür. 1000 dərəcəni yazdım burada. Bəs 2000 dərəcə bu 1750-dən böyükdür. 2000 dərəcəni də yazdım burada. İndi bizə görə ki, nə deyir? Deyir ki, hansı maddə maye halından qaz halına keçər? Yəni, mayedən qaza keçmək nə deməkdir? Mayedən qaza keçmək qaynama deməkdir. Qaynama. Yəni, bu deyir ki, mayedən qaza keçər, yəni qaynayar. Hansı qaynayar? Baxaq görək ki, burada qurğuşun görürəm ki, 1000 dərəcədən 2000 dərəcəyə keçəndə ərimə temperaturu, qaynama temperaturu, baxın, 1000 dərəcədən 2000-ə keçdi. Yəni, bu artıq qaynadı deyə bilərik. Bu qaynadısa, onda maddə maye halından qaz halına keçir deyə bilərik. Yəni, burada qurğuşun baxan kimi doğru görünür. Zaten burada cavablar arasında bir dənə qurğuşundur ki, maye halından qaz halına keçir. Bu birisiləri düşünək. Alüminium, məsələn, 1000 dərəcədə ərimiş haldadır, yəni maye halındadır. 2000 dərəcədə isə hələ qaynamayıb. Yəni, 2000 dərəcədə maye halındadır. Yəni, qaz halına tamamilə keçməyib. Və yaxud da burada mis üçün, mis 1000 dərəcədə hansı haldadır? Deyirik ki, ərimə 1083-də əriyirsə, 1000 dərəcədə deməli bərk haldadır. 1083-də əridi, sonra 2000 dərəcədə bu maye halındadır. 2500-ə çatmalıdır ki, qaynasın, amma 2500-ə çatmayıb. Deməli, bu hələ də maye halındadır. Amma qurğuşun 360-da əriyib, 1000 dərəcədə artıq maye halındadır. 1750-də isə qaynayır. 1750-yə çatdı, qaynadı, 2000-də artıq qaz halındadır. Yəni, bir dənə qurğuşun burada doğrudur. Sualımızın cavabı A variantı olmalıdır. Baxırıq 42-yə. Vahid zamanda qiymətcə, ədədi qiymətcə dövrlərin sayına bərabər olan kəmiyyət. Vahid zamanda, T-ni yazıram aşağıda, dövrlərin sayına bərabər olan kəmiyyət, yəni N bölünsün T, bu dövrətmə tezliyi adlanır B variantı olur sualın cavabı. 43-də cisimlər blokların köməyi ilə bərabər sürətlə qaldırılır. İplərin sərbəst ucuna tətbiq olunan F1 və F2 qüvvələri arasında hansı münasibət doğrudur? Baxın, buradakı ağırlıq qüvvəsi üçün M kütləli cismə MJ ağırlıq qüvvəsi təsiri göstərir. Yəni, F1-in MJ-yə bərabər olduğunu deyə bilərik. Buradakı radiusun heç bir fərqi yoxdur, blokun böyüklüyünün bir önəmi yoxdur. Burada F2 üçün, burada ağırlıq qüvvəsinə MJ desək, tərpənməz blokdur, onda burada F2 üçün də MJ deyə bilərik. Yəni, F1 də MJ-yə bərabərdir, F2 də MJ-yə bərabərdir. Buradan deyə bilərik ki, F1 bərabərdir, F2 olar. Yəni, C variantıdır sualımızın cavabı. 44-də yüklü zərəcik bir cins magnet sahəsinin induksiya xətlərindən paralel istiqamətdə hərəkət edir. Lorentz qüvvəsinin magnet induksiyasının qiymətindən asılı qrafiki hansıdır? Lorentz qüvvəsi üçün F Lorentz bərabərdir, QVB paralel deyir, QVB sinus alfa yazırıq. Paralel deyirsə, buradakı bucaq 0-dır və yaxud da 180-dir. Sinus 0-da və 180-də 0 aldığı üçün Lorentz qüvvəsi də 0-a bərabər olur. Yəni, qrafik 0-ın üzərində yerləşməlidir. Bu şəkildə D variantı olmalıdır. 45-də qapalı sistem təşkil edən kürələr mütləq qeyri-elastiki toqquşmadan sonra. Birinci növbədə bunların impulslarına baxaq. Birinci növbədə bunun impulsu sağa doğru M3V, yəni 3MV. Bunun impulsu isə 3M vurulsun V, sola doğru 3MV. Yəni, 3M vurulsun V, bunun da M vurulsun 3V, 3MV. Bunun da 3MV-yə qədər impulsu var, bunun da 3MV qədər impulsu var. Birinin impulsuna müsbət desək, digərinin impulsuna mənfi deyə bilərik. Çünki əks istiqamətdə olduqlarını görürük. 3MV bura, mənfi 3MV də bura, yəni toplam impuls 0-a bərabər olur. İmpuls əgər başlanıcda 0-a bərabərdirsə, sonda da 0-a bərabər olmalıdır. Yəni, impulsun 0-a bərabər olması demək, sürətin 0-a bərabər olması deməkdir. Nəticədə bu cisimlərin dayanması deməkdir. Dayanarlar, D variantı olar sualın cavabı. Yüklənmiş kondensatorun bir lövhəsində yükün miqdarı göstərilmişdir. O biri lövhədəki yükün miqdarı nə qədərdir? Kondensatorda yüklər
X işarəli olur. Yəni biri mənfi 20-dirsə, digəri olur müsbət 20 mikrokulon, millikulon, nədirsə ondan. Amma buranı deyəsəm müsbət verib. Hə, bura əgər müsbətdirsə düzdür, şəkildə yaxşı görünmür. Əgər bura müsbətdirsə, onda bura mənfi 20 olmalıdır. 47-də. Metal naqilin 100 dərəcə Selsidə müqaviməti 28 ohm olarsa, 200 dərəcə Selsidə müqaviməti neçə ohm olar? Birinci növbədə yazıram, R bərabərdir, R0 vurulsun, 1 üstə gəlinsin, alfa T. İndi biz buradan R0-ı bilmirik, yəni 0 dərəcə Selsidə müqavimətini bilmirik. Oradan yazıram, R0 bərabərdir, R bölünsün, 1 üstə gəlinsin, alfa T. İndi bizə deyir ki, 100 dərəcə Selsidə müqaviməti 28-dir. Onda bura müqavimətin yerinə yazıram 28, bölünsün, 1 üstə gəlinsin, alfanın qiyməti 0,04, yəni 1000-də 4. 1000-də 4-ü də 100-ə vursaq, olar 10-da 4. Bərabərdir, 28 bölünsün, 1,4, o da bərabərdir, 28 14-ə böləndə 2 olur, 1,4-ə böləndə 20 olar, 20-10. İndi biz 200 dərəcə Selsidə müqavimətini tapacaq. Yazıram, R200 bərabərdir, R0 vurulsun, 1 üstə gəlinsin, alfa T. Bərabərdir, R0-ın qiymətini 20 tapdıq, 20 vurulsun, 1 üstə gəlinsin, alfanın qiyməti 0,1-də 4, 1000-də 4-ü 200-ə vurarıq, olar 0,8 olar da, səhv eləmirəmsə, 0,8. Bu da bərabərdir, 20 vurulsun, 1,8, 20-ni də 1,8-ə vurarıq, 36 olar. Yəni 200 dərəcə Selsidə müqaviməti 36 ohma bərabərmiş. Nöqtəvi elektrik yükündən 10 cm məsafədə elektrik sahəsinin intensivliyi 3 volt bölünsün metrdir. Bu yükdən 5 cm məsafədə sahənin intensivliyini hesablayın. Sahənin intensivliyi y bərabərdir kq bölünsün r-in kvadratıdır. Əgər məsafənin 10 cm-dən 5 cm-ə düşdüyünü, yəni r-in 2 dəfə azaldığını deyiriksə, r 2 dəfə azalırsa burada kvadratı var. 2-nin kvadratı 4 olur, yəni buradakı intensivlik 4 dəfə artır. Niyə artdı? Çünki məxrəcdədir, tərs mütənasibdir. R əgər 2 dəfə azalırsa, intensivlik 4 dəfə artmalıdır. İntensivliyin başlanğıc qiyməti 3-dür. 4 dəfə artarsa, olar 12 volt bölü metr. 49-da cərəyan mənbəyinə rezistor qoşulmuşdur. Əgər bu rezistor ardıcıl olaraq ikinci belə rezistoru qoşularsa, mənbəyin daxili müqamətinin, gərginliyin, cərəyan şiddətinin necə dəyişdiyini soruşur. Deməli, mənbəyin daxili müqaviməti birinci növbədə buradakı rezistordan asılı deyil. Bu, mənbəyə aid olan bir şeydir. Yəni, mənbə tutalım ki, hər hansı bir akkumulyatordur. Akkumulyatorun daxili müqaviməti qoşulan xarici müqavimətdən asılı ola bilməz. O, akkumulyatorun özündən asılıdır. Yəni, mənbəyin daxili müqaviməti dəyişməz deyirik, birinci variantımız doğrudur. 2 getdi, səhvdir. Üçüncüsü, mənbəyin sıxaclarındakı gərginliyin necə dəyişəcəyinə baxaq. Gərginlik üçün U bərabərdir epsilon R bölünsün, R üstə gəlinsin, R deyirik. İndi tutalım ki, başlanğıcda hər birinə gəlin qiymətlər verək, hesablamaq rahat olsun. Epsilonun qiymətinə 1 volt deyim, məsələn. R-in qiymətinə deyək, tutalım ki, 2 ohm. Kiçik R-in qiymətinə də deyək, 1 ohm. Özümdən dedim, təxminən bu qiymətləri özümdən atdım. İndi buradan gərginliyi biz hesablasaq, U bərabərdir. Epsilonun qiymətini yazıram 1, müqavimətin qiymətini yazıram 2, bölünsün R üstə gəlsin R, yəni 2 üstə gəlsin 1, o da olar 3. Burada tapdıq ki, 2 bölü 3 volta bərabərmiş. Deyir ki, əgər bu rezistora ardıcıl olaraq ikinci belə rezistor qoşularsa, yəni bir dənə R müqaviməti var idi 2 ohmluq, bir dənə də buna ardıcıl 2-ni qoşduq. Ardıcıl birləşmədə bilirik ki, müqavimətlər toplanır. Yəni R başlanğıcda 2 idi, indi bir dənə də 2 qoşduq, 4 oldu. Yəni indi R-in yerinə biz 4 yazıb hesablayacaq. Onda U bərabərdir, epsilonun qiyməti yenə 1, R-in qiyməti, böyük R-in qiyməti oldu 4. Burada 4 üstə gəlinsin 1, yəni 5. Bu da bərabərdir 5-də 4. İndi 3-də 2 mi böyükdür, 5-də 4 mi böyükdür desək, bunları müqayisə eləsək, görərik ki, 5-də 4 daha böyükdür. 3-də 2, yəni 20 bölü 3. 20-ni 3-ə böləndə təxminən qiymət desək, 0,6 ya da 0,7, bu aralıqda bir qiymət alır. Amma 40-ı 4-ü 5-ə böləndə 0,8 alır. Yəni burada görürük ki, xarici müqavimət, yəni ikinci bir rezistor qoşanda buradakı gərginlik artmış olur. Yəni mənbəyin sıxaclarında gərginlik artar, burada 3 də doğrudur. 1 ilə 3 doğrudur hələ ki, azalar təbii ki, yanlışdır. Tam dövrədəki cərəyan şiddəti gərginlik artırsa, aydın məsələdir ki, burada yox. Tam dövrədəki cərəyan şiddəti üçün nə düşünə bilərik?
i bərabərdir epsilon bölünsün r üstə gəlinsin r deyirik. Burada görürük ki, kəsrin sürətində böyük r yoxdur. Və bayaq demişdik ki, başlanğıcda 2 idi, sonra bir dənə ardıcılı birləşdirdik. 2 dənə ardıcılı olduğu üçün bunlar 4 oldu. Yəni buradakı demək istədiyim odur ki, buradakı müqavimət, xarici müqavimət artmış oldu. Xarici müqavimət artarsa cərəyan şiddəti azalar deyərik. Yəni tam dövrədəki cərəyan şiddəti azalar burada 6-cı variantımızda doğrudur. Onda 1 3 6 olacaqdır sualımızın cavabı. 50-də düz xətli hərəkət edən cismin qrafikləri və ifadələr arasında uyğunluğu müəyyən edin. Birinci də deyir ki, cisim bərabər sürətli hərəkət edir. Bərabər sürətli hərəkətdə burada yəqin ki VX-dir burada. VX-dirsə onda 1-ə gedir B variantı. Yəni düz xətli bərabər sürətli hərəkətin qrafiki budur. Sürət üçün. İkinci də cisim bərabər yeniləşən hərəkət edir. Bərabər yeniləşəndə koordinatın zaman anasılıq qrafiki bu şəkildədir. Yəni x bərabərdir məsələn AT kvadratı bölünsün 2. Görürük ki kvadratik bir asılıq var və 2-yə gedir C variantı. 3-də cisim bərabər yavaşlayan hərəkət edir. Bərabər yavaşlayan hərəkətdə də qrafiki baxın bu başa aşağı formalı olmalıdır. Yəni bura A variantı getməlidir. Bir də sürətin zaman anasılığı üçün bu şəkildə olmalıdır. Yəni D variantı getməlidir. 1B, 2C, 3-də də A, D variantları olmalıdır. Belə, bu videonun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.